Kıymetli müəllimlər, hər gününüzü salamlayıram. Bugün mənim sizinlə YouTube video portalı haqqında danışmaq istəyirəm. YouTube video portalı müəllimlərin həm bir köməkçi resursu, həm də dərslərdə istifadə edə biləcəyi bir resursdur. Belə ki, siz bu portal vasitəsilə müxtəlif videolar, musiqilər tapa bilərsiniz, onlardan dərslərinizə istifadə edə bilərsiniz. Eyni zamanda bunu şagirdlərinizlə birlikdə dərslərdə istifadə edə bilərsiniz. Yəni, siz şagirdlərə müəyyən mövzu verərsiniz, şagirdləriniz video hazırlayar, onu YouTube-da yerləşdirər. Digər insanların, hətta istəsəniz yalnızca öz sinif şagirdlərini, onlara münasibətini, rəylərini öyrənər. Onlar başqa işlərə münasibət bildirərlər, rəy bildirərlər. Və bu çox mühüm bir şeydir ki, şagird hazırladığı işin nəticəsini görür. Görür ki, onun hazırladığı işi 5, 10 və yaxud da 100 nəfər izləyib fikir bildiriblər. Və yaxud da sinif yoldaşları öz fikrini bildirib sadəcə, yəni bu sizin seçiminizdən asılıdır. Amma ümumiyyətlə, yəni bir video hazırlamaq, onu hansı bir portalda yerləşdirmək, başqa insanların münasibətini öyrənmək. Yəni biz burada şagirdə hiss elətdirir ki, sənin işin hədər getmədi. Sən bu işi hazırladın və biz ondan istifadə etdik. Yəni bu şagirdin dərsə motivasiyası, dərsə həvəsləndirilməsi üçün çox mühümdür. Və YouTube-dan siz sadəcə olaraq Gmail hesabınıza daxil ola bilərsiniz. Upload hissəsinə toxunmaqla yeni videolar əlavə edə bilərsiniz. Buradan public hər kəs üçün açıq, private isə şəxsi, yəni başqa insanlar üçün bağlı formada onların əldə edə bilməyəcəyi şəkildə video əlavə etməkdir. Geri qayda, burada My Channel hissəsindən siz öz əlavə etdiyiniz videolarınıza baxa bilərsiniz, playlist yarada bilərsiniz. Amma mənim sizə bugün nümayiş etdirmək istədiyim YouTube-dan videonu mahnı formasında, yəni MP3 şəklində yükləməkdir. Bu bizə nə vaxt lazım olur? Məsələn, biz bir təqdimat hazırlamaq istəyirik. Amma video şəklindədir. Biz onun sözlərinə, yəni videosuna yox, yalnızca biz onun musiqisinə ehtiyacımız var və yaxud da hər hansısa bir videodur, gözəl bir şiir deyilir. Siz düşünürsünüz ki, bu videonu görməsələr, sadəcə olaraq dinləsələr daha effektli olar. Və yaxud da siz musiqi dərsi keçirsiniz, video olmadan sadəcə onların musiqini sizə ehtiyacınız var. Bu zaman buradan istədiyiniz mahnını tapırsınız, daha sonra yuxarıdan link olan hissəsində kopyalayıb götürürsünüz. YouTube to MP3, yəni saytına daxil olursunuz, youtube-mp3.org. Öz linkinizi əlavə edirsiniz bura, boşluğa, convert video və download düyməsinin üzərində toxunmaqla siz videonu kompüterinizə MP3 şəklində yükləyə bilərsiniz. YouTube portalı haqqında bu qədər. Düşünürəm ki, siz bundan sonra şagirdlərinizə maraqlı videolar hazırlayıb yerləşdirməyə başlayacaqsınız. Və mənim fikrimcə, yəni ilk yerləşdirdiyiniz videolardan, ilk dərsdən sonra artıq siz şagirdlərdə dəyişikliyi hiss edəcəksiniz. Ki onlar işlərinin necə də qiymətləndirildiyini hiss edəcəklər. Diqqətinizə görə təşəkkürümü bildirirəm. Çox sağ olun.